Bugün Sara'nın hədəfində Respublikamızın xalq artisti Afaq Bəşir qızı və onkoloji xəstə olan, kirayələrdə yaşayan, sosial durumu çox aşağı olan Azərbaycan Respublikasının əməkdar artisti Novruz Qartaldır. Afaq xanım, bilirik, çox gözəl bilirik ki, xəstədən yazmaq lazımdır. Onkoloji xəstə əməliyyat olunub, vəziyyəti kritikdir. Deyərdim ki, öləcək. Siz görmüsünüz Novruz Qartal nə vəziyyətdədir? Novruz Qartal öləcək. Necə yəni? Mən başa düşmürəm. Sənət adamları bu qədər mi bir-birinə laqeyddir? Bu qədər mi sizin aranızda qısqancılıq var, paxıllıq var? Afa xanım, siz Novruz Qartala qarşı o müsahibələrinizdə deyim, münasibətlərinizdə deyim, sözünüzdə deyim, çox qısqancsız, belə deyərdim ki, elə fikirlərinizdə bir paxıllıq da var və bir neçə saat mənə atıb onu ki, o sizin dediyiniz fikirlərinizi ki, Novruz Qartalı etmişsiniz milli qəhrəman. Novruz Qartal elə milli qəhrəmandır da, milli qəhrəman necə olmalıdır ki? Milli qəhrəman canını qoyub da, səhnədə qoyub canını. Nəsibə Zeynanova kimi böyük karife sənətkarla səhnəni bölüşüb. Hacbaba Bağırov kimi karife ilə səhnəni bölüşüb. Karife necə olmalıdır, milli qəhrəman necə olmalıdır? Bu da sənətin milli qəhrəmanı da, Afa xanım. Afa xanım, niyə görə qıcıqlandırırsınız bu mətbuatı? Niyə görə qıcıqlandırırsınız medianı, bizləri? Demək, sabah da biz öləndə, yıxılanda, onkoloji xəstə olanda, nə bilim, əməliyyat olanda kimsə bizdən yazanda siz yenə də deyəcəksiniz o milli qəhrəmandır. Bəli, Novruz Qartal məhz milli qəhrəmandır. Ona görə o səhnənin milli qəhrəmanıdır. Onun evə ehtiyacı var, pula ehtiyacı var, onun diqqətə ehtiyacı var. Onu siz verməlisiniz ona, onu biz verməliyik. Siz əməliyyat olanda bütün saytlar yazdı. Əməliyyatınızı ictimailəşdirdiniz. Ürəyiniz ağrıdır. Nə bilim, digər yeriniz ağrıdır. Dəfələrlə dediniz ki, oturmuşam bağda, təmiz havada. Nə bilim, filan, yəni yaxşı mənada filanlar ki, yəni dincəldiniz orada. Gördünüz, bütün saytlar ictimailəşdirdi. Bir sayta demədiniz, yazmayın. Onda da siz milli qəhrəman idiniz. Gəlin, qısqancılığı, paxıllığı aradan götürək.